Azərbaycanı Avropa ilə uzun müddətə birləşdirən enerji bağlantısı, Trans-Adriatik boru kəməri ölkəmizin enerji təhlükəsizliyi, Avropa ilə əməkdaşlığı və davamlı inkişafında mühüm rola malikdir. Layihə həmçinin Avropa üçün strateji və iqtisadi əhəmiyyət daşıyır. Təbii qaz mənbəyinə etibarlı çıxış təmin edir, enerji təhlükəsizliyinin möhkəmləndirilməsində, təchizatın diversifikasiyasında, həmçinin karbon emisiyasının azaldılmasında mühüm rol oynayır. TAP-ın əhəmiyyəti barədə müzakirələrimizi studiyamızın qonağı, energetika üzrə ekspert Emin Axundzadə ilə davam etdirik. Xoş gəlmişsiniz, Emin müəllim. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Deməli, Emin müəllim, artıq TAP vasitəsilə Azərbaycan qazı İtaliya ilə Fransa və İsveçrəyə ixrac olundu. Gələcəkdə hansı ölkələrə ixracatı nəzərdə tutulur qazımızın? Təşəkkür edirəm. Sizin də bildiyiniz kimi ilkin mərhələdə, yəni 10 milyard kub metrlik təbii qazın Yunanistan, Bolqarıstan və İtaliya bazarlarına artıq daşınması həyata keçirilməyə başlanılıb. Bilirsiniz ki, il ərzində biz 10 milyard kub metrlik təbii qazı daşınması həyata keçiriləcək. Ancaq bildiyiniz kimi TAP boru kəməri İtaliyada SNAM-RED şirkətinin infrastrukturuna eyni zamanda qoşulur və SNAM-RED şirkəti Avropada ən geniş şəbəkəyə sahib olan şirkətlərdən biridir və bu da ona imkan verir ki, gələcəkdə Avropanın bir çox istiqamətlərinə təbii qazın daşınması mümkün olsun ki, bu istiqamətdə bilirsiniz, artıq İtaliya üzərindən Fransa və İsveçrəyə təbii qazın ixracatı, nəqli həyata keçirilməyə başlandı. Hətta gələcəkdə, məsələn, İtaliyadan Trans-Avstriya boru kəməri vasitəsilə Avstriyada Baumgarten ki, bildiyiniz kimi, Avropanın ən böyük enerji hablarından biridir. Yəni, oraya qədər gedə bilər. Hətta gələcəkdə İngiltərə, Qərbi Avropa ölkələrinə qədər İtaliya üzərindən daşınması mümkün ola bilər. Və bununla yanaşı, bilirsiniz, eyni zamanda İonik Adriatik boru kəməri vasitəsilə əsasən də Qərbi Balkan ölkələrinə Albaniya üzərindən təbii qazın daşınması mümkün ola bilər və eyni zamanda hal-hazırda bildiyiniz kimi Yunanistan və Bolqarıstan arasında əlaqələndirici boru kəmərinin inşası həyata keçirilir və bu boru kəmərinin də inşasının cari ilin oktyabr ayında yekunlaşması planlaşdırılır və bu istiqamətdə Bolqarıstandan əlavə olaraq da Rumuniya və Macarıstana qədər gələcəkdə təbii qazın daşınması mümkün ola bilər ki, qeyd edim ki, hal-hazırda Bolqarıstan və Rumuniya arasında və eyni zamanda Rumuniya və Macarıstan arasında da mövcud olan, aktiv olan bir boru kəməri olduğuna görə və bu bazarlara qədər gedə bilər. Yəni, bu da onu göstərir ki, əslində, Cənub Qaz Dəhlizi və eyni zamanda TAP-ın timsalında Cənub Qaz Dəhlizi layihəsi Avropa üçün çox əhəmiyyətli bir layihədir və eyni zamanda baxmayaraq ki, ilkin mərhələdə Avropanın 3 ölkəsi üçün nəzərdə tutulub, gələcəkdə Avropanın demək olar ki, əsas istiqamətlərini, yəni bütün biz diqqət etdiyimiz zaman əsas istiqamətlərinə bu boru kəməri vasitəsilə təbii qazın daşınması mümkün ola bilər. Bu da öz növbəsində Cənub Qaz Dəhlizinin və eyni zamanda TAP boru kəmərinin Avropa nəzdindəki əhəmiyyətini daha da artırır. Məhz ona görə də 2013-cü ildə Cənub Qaz Dəhlizi layihəsi Avropa İttifaqı tərəfindən ümumi marallara xidmət edən layihələr siyasına daxil edilir. Yəni, Project of Common Interest və bildiyiniz kimi Avropa İttifaqında Avropa üçün strateji əhəmiyyət daşıyan layihələr məhz PCI dediyimiz bu layihələr siyasına daxil olunur və eyni zamanda öz növbəsində bu layihələrə Avropa tərəfindən ciddi dəstək eyni zamanda göstərilir və biz görürük ki, həm TAP layihəsi, həm də Cənub Qaz Dəhlizi layihəsi ümumilikdə məhz PCI siyasına daxil olunub. Bu da Cənub Qaz Dəhlizinin və eyni zamanda TAP-ın Avropa üçün nə qədər strateji bir əhəmiyyətə malik olduğunu bizə göstərir. Emin mənim, TAP layihəsinin gücünün artırılması, yəni kəmərin 20 milyard kub metrə qədər artırılması nəzərdə tutulur. Bax, bununla bağlı bazar sınaqlarda keçiriləcək və bu yaxınlarda iyun ayında məncə səhv eləmirəmsə keçirilməsi nəzərdə tutulur. Sınaqların nəticəsi necə olacaq və nə zaman qazın həcmi artırılacaq? Sizin də qeyd etdiyiniz kimi bilirsiniz, TAP boru kəməri elə dizayn olunub ki, və eyni zamanda ümumilikdə biz TANAP-ı da buraya daxil edə bilərik. Gələcəkdə onun ötürmə qabiliyyətinin artırılması mümkündür. Və sizin də qeyd etdiyiniz kimi gələcəkdə 10 milyard kub metrdən 20 milyard kub metrə qədər
tapın ötürme gücünün artırılması mümkündür. Yani bu iki defa artırma demektir ve bu istikamette cari ilin iyul ayından itibaren artık bazar araştırmaları bu istikamette hayata geçirilecek ve tabii ki bu araştırmaların da ilkin neticelerinin cari ilin oktyabr ayına doğru açıklanması nezarda tutulur. Ancak umumilikte biz baktığımız zaman bu boru kemerine ehtiyac büyüktür ve aynı zamanda bir çox ülkeler artık bu boru kemerine koşulmak istiqamətinde maraqlı olduklarını qeyd ediblər. Hatta bazı ülkeler Azerbaycanla bu istiqamətdə anlaşma memorandumu da imzalayıp bazı Qərbi Balkan ülkelerini, Bosniyanı ve aynı zamanda Montenegro kimi ülkeleri buraya misal göstermek olar. Ve az önce de qeyd etdiyim kimi gələcəkdə İonik Adriatik boru kəməri vasitəsilə Qərbi Balkan ölkələrinə təbii qazın daşınması mümkün ola bilər. Hətta ilkin mərhələdə Bosniyaya 1 milyar kubmetr həcmində, Montenegroya 0,5 milyar kubmetr həcmində, eyni zamanda Xorvatiyaya 2,5 milyar kubmetr həcmində təbii qazın daşınması gələcək üçün mümkün ola bilər və eyni zamanda bu ölkələr də təbii qazı almaqda maraqlıdırlar. Ve aynı zamanda dikkatinize çatdırım ki, bilirsiniz, Balkan ölkələrində, əsasən də Cənub-Şərqi Avropa ölkələrində biz nəzər yetirdiyimiz zaman bu ölkələrdə təbii qaz bazarları yeni-yeni formalaşır. Hətta bəzilərində təbii qaz infrastrukturu yoxdur. Və bu ölkələr təbii qaz infrastrukturlarını gələcəkdə qurmaqda maraqlıdırlar və eyni zamanda təbii qaz istehlaklarını artırmaqda maraqlıdırlar. Məsələn, Albaniya, Montenegro kimi ölkələrdə demək olar ki, infrastruktur yoxdur və bu ölkələr gələcəkdə bu infrastrukturu qurmaq istəyirlər və bu nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman əslində tap boru kəməri bu ölkələr üçün geniş burada perspektivler açır və bu ölkələr gələcəkdə öz infrastrukturlarını qurma istiqamətində önəmli bir növ məsafə qət edə bilərlər. Digər tərəfdən isə bəzi ölkələrdə, məsələn, Bolqarıstanı biz misal göstərə bilərik ki, burada qazlaşdırılma səviyyəsi çox aşağı bir səviyyədədir. Məsələn, Bolqarıstanda 3% təşkil edir və Bolqarıstan gələcəkdə bunu artırmaqda maraqlıdır. Onun da əsas səbəbi bilirsiniz, burada təbii qaz istehlak edən ölkələrin bir çoxu əsasən tək mənbədən asılı olan ölkələrdir. Ona görə tək mənbədən asılı olduğunuz zaman burada istər istəməz bir rəqabət mühiti yaranmır. Ona görə təbii qazın idxal qiymətləri Avropanın digər ölkələrlə müqayisədə həddindən artıq yuxarı olur. Bu da təbii olaraq yüksək qiymətlərdən təbii qazın istehlakının bir növ stimullaşdırmır, qarşısını alır. Bu nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman əslində tap boru kəməri vasitəsilə bu ölkələr təbii qaz aldığı zaman bu ölkələrdə bir növ rəqabət mühiti yaranmış olacaq. Məsələn, Bolqarıstan nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman, yəni Yunanıstan-Bolqarıstan əlaqələndirici boru kəməri həyata keçirildikdən sonra Bolqarıstan Azərbaycanın il ərzində 1 milyar kubmetr həcmində tap boru kəməri vasitəsilə təbii qaz ala biləcək ki, bu da öz növbəsində Bolqarıstanın ümumi təbii qaz istehlakının 33%-ni təşkil edir. Ya bu ciddi bir rəqəmdir və bu eyni zamanda Bolqarıstanın enerji təhlükəsizliyini də bu istiqamətdə gücləndirmiş olacaqdır. Aha, tapın genişləndirilməsi zamanı mənbə kimi hansı ölkələr qoşula bilər layihəyə? Burada bir çox ölkələrdən biz bəhs edə bilərik. Məsələn, Xəzər ölkələri gələcəkdə Türkmənistan, Qazaxıstan, hətta biz geniş Xəzər bölgəsinə baxdığımız zaman, yəni sadəcə Xəzər dənizinə sahildar ölkələr deyil və eyni zamanda onlarla qonşuluq əlaqələri olan, məsələn, Özbəkistan timsalında baxdığımız zaman, yəni Mərkəzi Asiya ölkələri nöqtəyi nəzərdən, Özbəkistanın belə gələcəkdə qoşulma ehtimalı ola bilər. Çünki bu ölkələr zəngin təbii qaz ehtiyatlarına malik olan ölkələrdir. Və eyni zamanda biz Şərqi Aralıq dənizindən əsasən də İsrail qazının gələcəkdə buraya qoşulma ehtimalı mümkündür ki, qeyd edim ki, İsraildə əsasən də Leviathan və Tamar yatağları artıq istismara başlayıb və bu yatağların ümumi ehtiyatları 1 trilyon kubmetr həcmində dəyərləndirilir və biz müşahidə edirik ki, İsrailində təbii qaz hasilatı ildən ilə bu istiqamətdə artır. Bundan öncə Tamar yatağı istismara verilmişdi 2019-cu ildən etibarən də perspektivli olan Leviathan yatağı istismara verilməyə başlandı və bu da öz növbəsində İsrailin təbii qaz
hasılatın artımını şərtləndirir. Və gələcəkdə təbii olaraq Şərqi Aralıq dənizindən əsasən də İsraildən hasıl olunan təbii qazın buraya qoşulma ehtimalı mövcuddur və eyni zamanda yaxın şərq ölkələrindən gələcəkdə buraya qoşula bilər. Bir də qeyd edim ki, bilirsiniz, təbii qaz və neft kimyəvi xüsusiyyətlərinə görə bir-birinə bənzəsə də oxşarlıq biz müşahidə etsək də, bilirsiniz, təbii qazın saxlanılması daha zəhmətlidir və daha maliyyətlidir. Çünki təbii qaz yer üstündə əsasən maye şəkildə, yer altında isə yeraltı təbii qaz ambarlarında saxlanılır və bu da ciddi bilirsiniz, maliyyət tələb edir. Ona görə təbii qaz yatağları inkişaf etdirilmədən əvvəl, yəni investorlar bu yatağlara investisiya qoymadan əvvəl ilk növbədə bazar imkanlarına və eyni zamanda infrastruktur imkanlarına baxırlar. Və bu nöqtəyi nəzərdən biz dəyərləndirdiyimiz zaman hazırda bu ölkələr nəzdində dəyərləndirdiyimiz zaman, yəni həm yaxın şərq ölkələri üçün Şərqi Aralıq dənizindən çıxarılacaq təbii qaz və eyni zamanda digər Xəzər ölkələrinin qazının Avropaya gedə biləcək ən önəmli marşrutu məhz Cənub Qaz Dəhlizi layihəsidir. Yəni bu iqtisadi nöqtəyi nəzərdən daha əlverişli olan bir marşrutdur və eyni zamanda artıq hazır bir infrastruktur mövcuddur. Bu da öz növbəsində əslində bu ölkələr üçün bir fürsət yaradır və məhz bu fürsəti də məhz Azərbaycanın öncülüyündə, liderliyində bildiyiniz kimi artıq bu layihə ərsəyə gəldi və Azərbaycan əslində bu fürsəti yaradır və eyni zamanda Azərbaycan hər zaman qeyd etmişdir ki, üçüncü tərəflərin Cənub Qaz Dəhlizinə qoşulmasına Azərbaycan maraqlıdır və bu nöqtəyi nəzərdən düşünürəm ki, gələcəkdə buraya bir çox ölkələrin qoşulma imkanı mövcuddur. Elə yeri gəlmişkən, Emin müəllim, dostluq yatağı ilə bağlı anlaşma memorandumu ilə Türkmən qazının da Cənub Qaz Dəhlizi vasitəsilə daşınması, Avropaya daşınması nəzərdə tutula bilərmi? Təşəkkür edirəm. Təbii ki, dostluq yatağı istiqamətində anlaşma memorandumunun imzalanması əslində Azərbaycan və Türkmənistan arasındakı əməkdaşlıq əlaqələrini yeni bir müstəviyə daşmış oldu və gələcəkdə bu öz növbəsində əməkdaşlıq əlaqələrinin daha da güclənməsinə töhfə verəcəkdir ki, bunlar içərisində sizin də qeyd etdiyiniz kimi gələcəkdə Türkmən qazının da məhz Cənub Qaz Dəhlizi vasitəsilə Avropa bazarlarına çıxarılması mümkün ola bilər. Bu, həm Türkmənistan üçün öz növbəsində daha əlverişli olacaqdır, digər tərəfdən də Azərbaycan üçün. Türkmənistan nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman, bilirsiniz, Türkmənistan bugün dünyada təbii qaz ehtiyatları baxımından 4-cü sırada qərarlaşan bir ölkədir. Yəni 19,5 trilyon kubmetrli təsdiqlənmiş təbii qaz ehtiyatı mövcuddur. Potensial olaraq baxdığımız zaman Türkmənistanın iddiasına görə 50 trilyon kubmetrə qədər potensial ehtiyatdan söz gedir və təsdiqlənmiş ehtiyatlar dünyada ümumi olaraq təsdiqlənən ehtiyatların təqribən 10%-ni təşkil edir. Ancaq biz bunu Türkmənistanda hasılat tərəfində o qədər də görə bilmirik. Çünki Türkmənistan eyni zamanda bazarlara çıxmalıdır. Yəni, təbii qazını satma istiqamətində müəyyən problemlər yaşayır. 2019-cu ildə məsələn Türkmənistan sadəcə öz təbii qazını Çinə sata bilmişdir və 2020-ci ildən etibarən də illik 5,5 milyard kubmetr Rusiyaya bu istiqamətdə satacaqdır. Yəni bu nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman bilirsiniz, təbii qazı da sata bilmədiyiniz zaman bu öz növbəsində daxili bazarda onun əlverişsiz istehlakına gətirib çıxardır ki və biz müşahidə edirik ki, məsələn Türkmənistanın hazırki hasılat səviyyəsi 5 il bundan əvvəlki hasılatdan daha aşağıdır. Çünki dediyim kimi, yəni, təbii qaz çıxarıldığı zaman ya daxildə istehlak edilməlidir, ya da mütləq satılmalıdır. Yəni, satıla bilmədiyi zaman hasılatı artıra bilmirsiniz. İstehlakı isə son 10 ildə 85%-dən yuxarı həddə artıb. Hətta qeyd edim ki, məsələn, Türkmənistan istehlakı hazırda məsələn, Norveçin istehlakından 7 dəvə çoxdur. Azərbaycanın istehlakından təqribən 3 dəfəyə qədər çoxdur. Yəni, bir növ əlverişsiz bir istehlakına gətirib çıxarda bilir. Yəni, bu nöqtəyə nəzərdən dəyərləndirdiyimiz zaman Türkmənistan üçün də hazırda ən önəmli bazarlardan biri bu istiqamətdə təbii qaz ixracını artırma, ixrac potensialını artırma istiqamətində məhz Avropa bazardır və Cənub Qaz Dəhlizi layihəsi əslində bu istiqamətdə Türkmənistan üçün də gələcəkdə geniş perspektivlər aça bilər və məhz gələcəkdə Cənub Qaz Dəhlizi layihəsinə qoşulmaqla Türkmənistan həm öz
ixrac potensialını artıra bilər, ixrac gəlirlərini artıra bilər, eyni zamanda təbii qaz yataqlarını daha sürətli bir şəkildə istismar edə bilər. Azərbaycan nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman, bilirsiniz, Azərbaycan Cənub Qaz Dəhlizi layihəsini meydana gətirən bütün segmentlərdə əsas payçılardan biridir və eyni zamanda TANAP boru kəmərində məhz əsas payçı, ən çox payçı məhz Azərbaycandır. Yəni bu istiqamətdə üçüncü tərəflərin təbii qazın Azərbaycan üzərindən nəql olunması həm tranzit gəliri Azərbaycana qazandırmış olacaq, eyni zamanda da buradan nəqliyyat gəlirlər. Yəni Cənub Qaz Dəhlizi layihəsi vasitəsilə nə qədər çox buradan təbii qaz daşınarsa, o qədər bizim buradan gəlirlərimiz artmış olacaq. Bu da təbii olaraq bu layihədə Azərbaycanın əlavə dəyərlərinin artmasına, Azərbaycana əlavə xarici valyuta ehtiyatlarının daxil olmasına bu istiqamətdə düşünürəm ki, dəyərli töhfə verəcəkdir. Hətta bu istiqamətdə də oluna bilər ki, məsələn, Türkmən qazı Azərbaycana gəlsin və Azərbaycan öz növbəsində bunun ixracatını gələcəkdə birbaşa həyata keçirə də bilər. Yəni, bu nöqtəyi nəzərdən düşünürəm ki, gələcəkdə belə bir perspektivdən biz söhbət aça bilərik. Layihə Azərbaycanın yalnız enerji təhlükəsizliyinə töhfə verir, yoxsa digər sahələrə? Bilirsiniz, layihə Azərbaycana bir çox sahələrdə əslində töhfə verir. İlk növbədə enerji təhlükəsizliyi nöqtəyi nəzərdən sizin də qeyd etdiyiniz kimi bu layihə bizim üçün olduqca əhəmiyyətlidir. Bilirsiniz, enerji təhlükəsizliyinin ixracatçı ölkələr üçün əsas göstəricilərindən biri həm hədəf bazarların şaxələndirilməsi, həm də marşrut yollarının şaxələndirilməsi. Yəni, bu nöqtəyi nəzərdən biz dəyərləndirdiyimiz zaman Azərbaycan məhz TAP boru kəməri vasitəsilə, ümumilikdə Cənub Qaz Dəhlizi vasitəsilə dünyada təbii qazın ən çox idxal edilən Avropa kimi bir geniş bir bazara bu istiqamətdə birbaşa çıxma imkanı əldə edir. Bu da təbii olaraq Azərbaycanın enerji təhlükəsizliyini bu istiqamətdə ciddi bir şəkildə gücləndirmiş olacaqdır. Bilirsiniz, təbii qaz ehtiyatlarının və ya enerji ehtiyatlarının olması önəmlidir. Ancaq əsas məsələlərdən biri bu ehtiyatların inkişaf etdirilməsi, istismar edilməsi və iqtisadi faydaya çevrilməsidir. Yəni, bugün kifayət qədər ölkələr var ki, yəni biz ətraf ölkələrə də baxdığımız zaman Azərbaycandan dəfələrlə çox təbii qaz ehtiyatlarına, neft ehtiyatlarına malik olan ölkələrdir. Ancaq bu ölkələr öz marşrut yollarını, ixrac yollarını şaxələndirə bilmədiklərinə görə üçüncü tərəflərdən asılıdırlar və eyni zamanda hədəf bazarlara çıxma istiqamətində problemlər yaşayırlar. Və eyni zamanda qeyd edim ki, siz marşrut yollarınızı şaxələndirə bilmədiyiniz zaman, üçüncü tərəflərdən asılı olduğunuz zaman bu sizin iqtisadi müstəqilliyinizi də öz növbəsində zəiflədir. Ancaq Azərbaycan timsalında baxdığımız zaman bu əslində Cənub Qaz Dəhlizi layihəsi və eyni zamanda TAP layihəsi Azərbaycanın iqtisadi müstəqilliyinin də daha da güclənməsinə öz növbəsində öz dəyərli tövbəsini verir. Digər tərəfdən də qeyd edim ki, bilirsiniz, bu layihə uzun illər Azərbaycana bir çox iqtisadi və eyni zamanda siyasi dividendlər gətirəcəkdir. Yəni, iqtisadi dividendlər olur ki, biz öz təbii qaz hasılatımızı bu istiqamətdə ciddi bir şəkildə artırma imkanı əldə edəcək. Çünki bir daha qeyd edirəm ki, təbii qaz hasılatının artırılması, yataqların istismar edilməsi üçün mütləq surətdə geniş infrastruktur imkanlarının olması lazımdır. Və bu, bizə o imkanı verir. Və biz müşahidə edirik ki, artıq Azərbaycanın təbii qaz hasılatı ildən ilə sürətli bir şəkildə artır və bu da öz növbəsində bizim təbii qaz ixrac potensialımızın artmasına gətirib çıxardır. Məsələn, ötən il Azərbaycanın təbii qaz ixrac potensialı, ixracatı 16% artıb və növbəti illərdə də bu tendensiyanın davam edəcəyi gözlənilir. Yəni, bu nöqtəyi nəzərdən bu düşünürəm ki, olduqca əhəmiyyətlidir və eyni zamanda qeyd edim ki, bu layihə eyni zamanda bir əməkdaşlıq layihəsidir və Azərbaycan, bilirsiniz, Cənub Qaz Dəhlizi layihəsində birbaşa 7 ölkə daxildir. Ancaq gələcəkdə bu layihənin genişləndirilməsi ilə bərabər bir çox ölkələrin buraya daxil oluna biləcəyindən biz bəhs edə bilərik. Bu da öz növbəsində Azərbaycan və bu ölkələr arasındakı əməkdaşlıq əlaqələrinin daha da güclənməsinə, yeni perspektivlərin Azərbaycan üçün bu bazarlarda açılmasına düşünürəm ki, dəyərli töhfə verəcəkdir. Emin müəllim, siz TAP və TANAP layihələrinin Azərbaycan üçün əhəmiyyətindən danışdınız. Bəs Avropa üçün əhəmiyyəti nədir? Bilirsiniz, Avropa hal-hazırda 3 marşrut üzərindən təbii qazı qəbul edir. Şimalda Norveçdən, şərqdə Rusiyadan və cənub qərbdə isə
Qətər, Nigeriya, Əl-Cəzayir kimi ölkələrdən. Və Cənub Qaz Dəhlizi layihəsi məhz Avropa üçün 4-cü enerji dəhlizini açmış olur. Yəni bu istiqamətdə Avropada ilk dəfə olaraq Xəzər qazına Azərbaycanın timsalında, Cənub Qaz Dəhlizi layihəsinin timsalında bir növ əldə etmiş olacaq, idxal etmiş olacaq. Bu da Avropada təbii qaz təchizatının şaxələndirilməsi, enerji təhlükəsizliyinin gücləndirilməsi və eyni zamanda efirin başında da siz qeyd etdiniz, karbon emissiyasının azaldılması istiqamətində Avropa üçün çox əhəmiyyətli olacaqdır. Qeyd edim ki, bilirsiniz, Avropada son dövrlərdə Avropanın təbii qaz idxalına olan asıllığı sürətli bir şəkildə artır. Bununla əsas səbəblərindən biri Avropanın daxilində təbii qaz hasilatında biz kəskin azalmaları müşahidə edirik. Məsələn, son 5 ilə biz nəzər yetirdiyimiz zaman Avropa İttifaqının təbii qaz istehlakı 17,2% artıb, bunun müqabilində isə hasilatı 27% azalıb. Bu da öz növbəsində Avropa İttifaqının təbii qaz idxalına olan asılılığını artırır. Təbii olaraq bu nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman Cənub Qaz Dəhlizi layihəsi gələcəkdə Avropanın artan tələbatının qarşılaması istiqamətində düşünürəm ki, çox əhəmiyyətli funksiyanı yerinə yetirəcək. Təşəkkür edirəm, Əmin, çox sağ olun. Mən sizə təşəkkür edirəm. Biz Cənub Qaz Dəhlizinin Azərbaycan eyni zamanda Avropa üçün əhəmiyyətindən danışırdıq. Studiyamızın qonağı energetika üzrə ekspert Emin Axundzadə idi. Görüşənədək.